İndi Washington danışıqlarından sonra dəqiqləşdirmələr sizcə harda aparılacaq? Moskva mı, Kişinyov mu? Prezident İlham Əliyev Moskva mesajını verdi. Paşinyan isə açıqlamalarında Kişinyovu dedi. Kemal xanım, baxın, Ermənistan rəsmi İravan və açıq deyir, Nikol Paşinyan və onun qruplaşması yenə də oyun oynayır. Niyə görə? Baxın, Washingtonda görüş keçirilən ələfədə ikinci gün, səhv etmirəmsə, yoxsa üçüncü günüdür ki, Ermənistanın hakim partiyasının nümayəndələrindən olan bir deputat açıq şəkildə Ermənistanın mövqeyini bildirdi ki, növbəti görüş Moskvada olacaq. Və onlar əslində Moskvaya çatdırmağa çalışdılar ki, həmişə fliger siyasətini yürüdürlər və Moskvaya çatdırmağa çalışdılar ki, narahat olmayın, biz Washingtonda qərbdə bir görüş keçirik, işte növbəti görüşü sizdə keçirməyinizlə bağlı təşəbbüs bizdən gəlir, yəni rəsmi İravandan gəlir. Amma bugün artıq gördülər ki, Azərbaycan da Moskvada əgər doğrudan da dəqiqləşmələr aparılacaqsa, səmimi müzakirələr aparılacaqsa, Azərbaycan buna qarşı deyil. Azərbaycan istənilən səmimi platformaya açıqdır. Bu Moskvada keçirilə bilər, Soçida keçirilə bilər, Kişinyovda keçirilə bilər, Brüsseldə, Washingtonda və digər paytaxtlarda keçirilə bilər. Amma Azərbaycanın əsas istəyi sadəcə görüntü xarakterli görüşlər deyil, söz yığını deyil, sadəcə fikir və bəyanatlar deyil. Bunun arxasında real əməllərin və addımların olması deməkdir. Amma mən hesab edirəm ki, Azərbaycanın mövqeyi burada daha təsir edici olmalıdır və Azərbaycan dövlətinin başçısı əgər Moskva mesajını verirsə, burada rəsmi Moskva da Azərbaycanın mövqeyini ilk öncə gözləyir və Azərbaycanın mövqeyini gözlədiyinə görə hesab edirəm ki, növbəti görüş Moskvada olacaq. Amma yenə də qeyd edirəm ki, bizim üçün fərqi yoxdur. Bizim üçün hətta ən yaxın paytaxt elə Tbilisidir. Biz Tbilisidə görüşlərin keçirilməsini və həm də Cənubi Qafqaz regionunda sülhün əsas maraqlandırıcı tərəflərindən biri olan Gürcüstanın da bu prosesdə təsir edici mexanizma malik olduğunu nəzərə alıb, biz Gürcüstanla da görüşləri keçirə bilərik. Biz hətta erməni icmasına, Qarabağdakı erməni icmasına Bakıda görüş keçirilməsini, təbii ki, bu sülh görüşündən tamam kənar bir məsələdir. Kənar bir məsələdir. Mən belə başa düşdüm ki, bu Paşinyanın açıqlaması, siz daha çox deyirsiniz, sülh müqaviləsinin anonsu deyil, manipulyativ açıqlamadır. Bəli, tamamilə doğru, manipulyativ açıqlamadır. Nəyə görə? Ona görə ki, Brüssel görüşündə biz razılaşma əldə etdik ki, birgə sərhəd komissiyası yaradılsın və orada heç bir üçüncü tərəf iştirak etməsin. Və hətta baş nazirlər səviyyəsində Azərbaycan tərəfdən Şahin Mustafayev, Ermənistan tərəfdən Muqir Qriqoryan artıq bir görüş də keçirdilər. Amma nə oldu? Bu görüş də pozuldu. Niyə görə? Görüş pozuldu və ondan sonra Avropa İttifaqının mülki missiyası adı altında Fransanın jandarma qüvvələri, hərbçiləri, keçmiş polis işçiləri yığıldı Ermənistan-Azərbaycan sərhədinə. Nəyə görə? Bu prosesin pozulmasına yönəlmiş addımın həyata keçirilməsi üçün. Ona görə mən düşünürəm ki, Paşinyan bu gündə manipulyativ addımlarına davam edir. İstənilən mövzunu əldə əsas tutaraq spekulyasiya aləti kimi istifadə etməyə çalışır. Ya əsas məqsəd də nədən ibarətdir? Prosesin uzadılması, sülh sazişinin imzalanmasına maneçilik törədilməsi. Baxın, əslində mətn, sülh sazişinin mətni masadadır. Nədir bu? Azərbaycan tərəfi az öncə qeyd etdim. 5 baza prinsipi əsasında Ermənistana təklif irəli sürüb. Nədir bu baza prinsipləri? Tərəflər bir-birlərinin ərazi bütövlüyünü tanıyırlar, siyasi müstəqilliyini tanıyırlar, bir-birlərinə qarşı ərazi iddialarından əl çəkirlər, siyasi müstəqillik və suverenliyi tanıyırlar. Bütün beynəlxalq aləmdə, bütün dövlətlər 200-ə yaxın dövlət arasında mövcud olan münasibətlərdir. Burada nə Azərbaycanın istəyi istiqamətində, Azərbaycanın maraqları istiqamətində və yaxud Azərbaycan maraqlarını üstün tutan bir mövqe yoxdur, nə də Ermənistanın maraqlarının tapdalanması və yaxud Ermənistanın maraqlarının daha üstün tutması istiqamətində bir addım yoxdur.